Salam değerli avtomobil TV izleyiciler, bizi Facebook'tan izleyen Maşın Bazarı TV izleyicileri ve gözlenilen artık kar başladı. Gördüğünüz kimi değerli sürücülerimiz, eğer kış tekerleriniz yoksa, avtomobilinizin soğutma sisteminde antifriz yerine su dursa, çalışın mümkün kadar avtomobilinizi donmaktan koruyun, çünkü çat verir, sonra mühərrik blokunda problemler yaranır. Ümumiyyətlə, vacib işiniz yoksa çıkmayın, artık yavaş yavaş gördüğünüz kimi kar oturur. Bəzən bizim Rusiyadan izleyenler yazır ki, Asiyada, Moskvada her gün qar yağır. Ne olub ki burada qeyri-adi bir şey mi var? Bəli, qeyri-adi bir şey var. Bizim Bakımız qara həmişə təslim olur, gördüyünüz kimi. Nəsə bir problemler olur, ağır qəzalar olur. Biz istəmirik ki, analar, ailə üzvləri, kimlərsə gözü yaşlı qalsınlar. Odur ki, ehtiyatlı olun. Çünki özünüz bilirsiniz ki, yollarımızda o qədər də yəni, %100 hazır deyil. Və adicə bir şaxta var və bu yerdə gördüyünüz su var, ha, qarın ərimiş suyu. O qısa müddətdə, əgər həmin ərazidə avtomobil keçmədikdə donur. Yerdə ya su donur və belə deyim mən sizə, şaxta əmələ gəlir. Yolun səthi hərəkət hissəsində sürüşkənlik əmələ gəlir. Gördüyünüz kimi ara-ara Bakının bəzi yerlərində güclüdür, bəzi yerlərində zəifdir. Hal-hazırda burada tamamilə dayanıb. Yəni yerə görə dəyişir, çünki hal-hazırda tam qar yağmır, tam sabah yağacaq. Bugün isə beynəlxalq deməli, hidrometeoroloji stansiyalardan və ümumi bizim yerli stansiyalardan yığılan məlumatda mən sizə belə deyim ki, hal-hazırda soyuq qarlı bulutlar Bakı şəhərinin üzərindən keçir. Yəni tam olaraq bulutlar dayanmayıb. Ona görə tam olaraq da qar yağmır bugün, amma Şaxda qardan daha təhlükəlidir, dəyərli izləyicilərimiz. Hər kəsə uğurlu yollar arzu edirəm. Bir də bizdən dünən çox sayda izləyicimiz soruşurdu ki, Maşın Bazarı bugün işləyir mi? Əlbəttə işləyir, gələnlər var. Yəni satıcılar gəlir, çünki maşının içərisində əyləşir satıcı. İsti qəşəng. Əsas alıcılardır.